Selam hürmetli izleyiciler, sabahınız hayırlı olsun. Deseydim ki Mart ayının 26'sında qar yağıb, heç kim inanmazdı. Bu da sübutu. Hələ də yağmaqda davam edir. Dünən hava biraz yaxşı oldu, gözləydi. Bu iki qarların hamısını yıxsaydıq, üstə 3 metre geçerdi. Buna da şükür eləmək lazımdır. Türkiyənin Bingöl rayonunda bir dəfəyə 3 metr qar yağıb, özü də mart ayında. Beş gün bayram tatili, 4 gün de şənbə bazar, 9 gün ərzində evə elə də iş görə bilmədik. Mən də dünəndən belləri, qazmanı, nə qədər alət var, hamısını sazlayıram ki, işə başlayacaq. Sən saydığını say, gör fələk nə sayır. Ares. Memnunsan kardın. İşte memnuniyetle karşılayırdık qar yağmağı. Vaxt aralı be. Tez yaz işlerini görmek lazımdır. Qar soğuyacak. Bundan sonra dolu başlayacak yağmağı. Dolu, yağış, leysan. Böyle heyvanların, arıların halı necə olacaq? Heyvanlara yeni azdan çoxdan otdan eləfsən tapıb vermək olur. Arıların işi lap çətindir. Hava soyuq olsa heç qapağını qaldırmaq mümkün deyil. Yeni vazamızdan tüsü çıxdı. Yaxşı ki, hələ keçən ildən, öbür illərdən kərməmiz soyuq qalıb. Yandırırıq. Belə soyuq ildə qaz yandırsan, 2-3 ay müddətində limiti keçərsən. Hələ qənaətlə işlədib, belə yarısını geçmişik. Sağ olun, hörmətli izləyicilər, şirin tövləmizi də yeməyib. Növbəti videolarda yenə görüşək.